Sizin də bura. Mənim də qardaşım gələndə yanır, baxan yoxdur. Nə qədər vaxtı yanır müəllim, nə qədər? 15-20 dəqiqədə yanır, baxan yoxdur. Nə 2 dənə maşın gəlir, 5 dənə də. Nə qədər vaxtı zəng vurursan? Burda lazım 5-6 əvvəl burdan su linəsi qoy. Gəl qoyurlar deyə pancarlıdan. Hani istifadəsi? Hani istifadəsi? Vay be. Yandı kilo. Hani yandı, bütün ev yanır. Bax sən oranı, nə mi təsə? Ev yanır. Baxan yoxdur. Serdar nereye kardır? Serdar Sakal evin gelsin sessiz. Necə oldu yangın? Necə baş verdi? Yeşillər şeyxlərdə biz yapmışdık. Təqribi nə qədər vaxtı yandı? Yarım 40 dəqiqə olaydı. 40 dəqiqədir. Siz özünüz xəbər verdiniz yangın söndürəndə. Biz evdəmişik. Var mı xəsarət alan, yaralanan? Yaralan yoxdur. Şükür. Yaralan yoxdur amma tezdə. Nə qədər zərər deyib təqribi evinizdə? Yaralan yoxdur. Hansı otaqları yanıb? Neçə otaq yanıb? Bir yerə gedib, xəbərimiz yox. Elə xəbərimiz yox. Lazım da, lazım da, sağ ol. Gəl, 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 gəl. Allah köməyiniz olsun. Ayağınız yanıb. Yox, ayaq, bir bax. Allah köməyiniz olsun. Allah şəfa versin. Thank you.
içməyə. Ona kömək, ona kömək. Ha, ona kömək. Ha, ona kömək.